Bugünə dək yaşat fondu üçün 24.804.936 manat könüllü iyanə edilib. İyanələrdən 15.036.831 manat fiziki, 9.768.105 manatı isə hüquqi şəxslər tərəfindən ödənilib. Ümumi məbləğin 883.278 manatı isə şəhid ailələri və qazilərin problemlərinin həllinin məqsədi ilə xərclənib. Və bir dənə də ümumi istifadə üçün avadanlıq alınıbdır. Bu tipi rehabilitasiya avadanlığıdır. 47.200 manata alınıbdır. Deməli, avadanlıq nədir? Bu gün ərzində 35-40 nəfər ağır yaralanmış şəxsin müalicəsi üçün istifadə olunur və bu avadanlıq imkan verir ki, o şəxs gələcəkdə əlil olmasın. Əsas 4 istiqamət üzrə ailələrin problemləri olunur. Bunlar məişət şəraitinin yaxşılaşdırılması, yəni evlərin təmiri, tip xərclərinin ödənilməsi, borc ödənilən qarşılanması və təhsil xərcləridir. Eyni zamanda portalda fondun hesabatlığı da təqdim olunur. Burada qeydə alınmış müraciətlər, xərclənmiş vəsait, adlı siyahı, ümumi istifadə üçün alınmış avadanlıqlar bölməsi yerləşdirilib. Qeydə alınmış müraciətlər bölməsində göstərilən məlumata əsasən, bugünə qədər 2706 şəhid ailəsi ziyarət olunub. Həmin ailələrin üzvlərinin sayı 11.192 nəfərdir. Ziyarət olunan ağır yaralıların sayı isə 81, bu ana qədər öhdəliyə götürülmüş ailələrin sayı isə 1483 nəfərdir. Ehtiyac istiqamətləri üzrə bölgəyə gəldikdə isə bunun 37,7% məişət şəraitinin yaxşılaşdırılmasına, 37,40% tibbi xərclərin ödənilməsinə, 16,55% borc öhdəliklərinin qarşılanmasına, 1,33% təhsil xərclərinin ödənilməsinə və 7,1% isə digər ehtiyaclar üçün istifadə olunub. Xərclənmiş vəsait bölməsindəki göstəriciyə əsasən bu ana reallaşdırılmış ödəniş sayı 96, ehtiyacların təmin olunması üçün zəruri məbləğ 920.072, yaşat fondu tərəfindən qarşılanan məbləğ 883.278 manat, adiyyəti təşkilatlar tərəfindən qarşılanan məbləğ isə 36.793 manatdır. Ümumiyyətlə, fondun portalına istifadə qaydalarına gəldikdə isə burada iyanət və müraciət et bölmələri yerləşdirilib. Edilən iyanələr 3 formada həyata keçirilir: onlayn, SMS və bank. Onlayn iyanə həm Azərbaycan, həm xarici vətəndaşlar üçün, həm də anonim ödənişlə həyata keçirilir. Bundan başqa, fonda iyanə köçürülmə məqsədi ilə 8110 çağrı mərkəzi də istifadəyə verilib.